40 günlük vətən müharibəsi dövründə Güney Azərbaycanların Azərbaycan-Qarabağ sevgisi rəsmi Tehranda narahatlıq yaratdı və İranın Azərbaycanla sərhədə qoşun yeritməsinin səbəblərindən biri də xalqdan qorxmasıdır. Bu barədə Kanal 13-ə müsahibəsində Qafsam sədr muavini siyasi şərhçi Nazim Cəfərsoy bildirib. Onun sözlərinə görə İran yatmış şir olan Azərbaycanların oyanmasından ehtiyat edir. İranın Arazın öz sərhəddinə qoşun yeritməsinin əsas səbəblərindən biri də Qarabağ müharibəsi dövründə oradakı sıradan vətəndaş, Güney Azərbaycanlı şəxsin, vətəndaşın, yəni bu kəndli, xırda ticarətçi, siyasətlə məşğul olmayan, onlarda da bir Azərbaycan və bir Qarabağ sevgisi gördü və bu rəsmi Tehranda bir narahatçılıq yaratdı. Bu hərbi birliklərin İki göz göstərgəsi varsa, biri də öz ölkəsindəki Güney Azərbaycan həssasiyyəti olan, milli həssasiyyəti olan öz vətəndaşları. Ki, yəni, onlara da bir qorxu verməyə çalışdı. İran rejiminin mahiyyəti, Vəfa xanım, İran rejiminin mahiyyəti daxildə xalqdan qorxur, ətrafda qonşularından təhdid algılayır. Bu psixolojik motivasiya özün fəal göstərir və İran Türk mirasının üzərinə oturub özün regionun və bölgənin, ümumiyyətlə, İslam dünyasının ən iddialı dəvlətlərindən biri hesab edir açıqçası. Bunun da bir şey var, rolu var. Amma oturduğu miras Türk mirasıdır. O dedikləri yatmış şir söhbəti də əslində İranda Azərbaycanlılar üçün deyilir. Yatmış şir orada Azərbaycanlılara deyilən ki, Azərbaycan yatmış şirdir. İran literaturu bu termin onun için istifadə edilir.